Ben üstü ve Rasulüme diyesem koşuldu. Evvel Rasulüme hoş gördük. Hoş gördük Kurban Bey. Bütün Azer Freedom izleyicilerini salamlayıram. Hadi iki sene olur. Kurban Bey, Şlyapa Zahid'le bağlı məncə elə sizin efirde demiştim. Yoxsa yadımdan çıxansındaydı. Bu günlerde demiştim ki, onu bırakacaklar. Əslində onu evə bırakmışlar. Və indi durmadan orada burada şayi yayırlar ki, bəs deməsəm mi ki, onu səhhətinə görə bırakırlar. Siz Azərbaycan həbsxanasını içəridən görmüş adamsınız. Bilirsiniz ki, orada 3-cü, 4-cü stadiya xərçənglə yatanları belə bırakmırlar. Orada ölür. Amma bırakmırlar. Niyəsə bir cinayətkarı bırakmaq çox vacibmiş. Siz Aydın Şükürov neyisiniz özü deyirəm, Ərəstun Bey? Kimi? Aydın Şükürov. Bəli, bəli. Bəli. Əslən vətəli, Aydın Şükürov bu vaxtının müdafiəsində bax, deməli, səhra komandir kimi iştirak edən, müdafiə təşkil edən Al Cəbəsinin fəallarından biri olub və rayon şöbəsində rəhbərlərindən biri olub. Aydın Bey'in kardeşini şəhərləyib həbs eləmişdilər, Ərəstun Bey. Mən özüm onun içində olmuşam, amma mən o an olsun Allah'a, o səhnə bu dəqiqə yadıma düşəndə tüklərim biz-biz olur. Xəbər aldıq ki, xəstə yatır, ölüm vəziyyətindədir. Aydın Şükürov nə qədər müraciət elədi, ağır, 4-5 ağır xəstəliyi var idi. Və şərləm tutulmuşdu, ha. Həm də bu şlyapa kimi milyondan rüşvət almağa neyə demək ki, qətiyyən. Adam öldürməmişdi, lom soxmamışdı, qətiyyən. Nəsə, gün gibi şeydə şərlənmişdilər, ağır vəziyyətdə adamı buraxmırdılar. Ərzə yazırdıq, qanunu göstərdik ki, filan maddəyə görə sən bunu xəstədən görə buraxmalısan. Yox, buraxmadılar. Biz sonra nə oldu? Mərkəzi xəstəxanada xəbər gəldi ki, ağır vəziyyətdədir. Getdi ora, onun meydini çıxadıb, mən özür istəyirəm, Aydın Bəydən də o yaxınlarından da yaddanı salıram bu vəziyyəti, narahat oldular. Onun meydini deməli bir maşında içərdən çıxadığında onun qadının ayaqyalın o maşının dalında düşüb çəkdi ahnalə var da ayaqyalın. O mənim yaddaşımı əbədə həkk olunur. Bu qədər simalsız, bu qədər vəhşi, anti-insani bir rejim. Birdən-birə səndə müayidin olur ki, bu Şlyapa Zahidin məsələsində çox humanistləşib. Qurban Bey, bu birinci hadisə deyil. Sibahi Qurbanovda, Akif Çovdarovda humanistləşdilər. Covid vaxtı nə qədər insanlar həbsxanalarda öldü, onları bıraxdılar orada. Siz Aydın Şükürovun qardaşını deyirsiniz. Mən sizə başqa misal gətirə bilərəm. Şərlənib tuturan, tutulan məşhur komandir, əfsanəvi komandir Kürt Musto ləqəbli Xosrov Mustafayev həbsxanada öldü. Allah rəhmət eləsin. Nə qədər Azərbaycan qəhrəmanları həbsxanada öldü, amma cinayətkarlara hər zaman yaşıl işıq. Mən Akif Sovdarovu, Sibahir Qurbanovu misal gətirdim. MT-nin başqa cinayətkarları var ki, onlar deməli, əhvə düşdülər və s. O qədər misal gətirə bilərəm ki, sonsuz dua qədər. Açığını deyim ki, özümə söz vermişdim ki, bu epizodik məsələlərə, xırda məsələlərə, yəni kimi tutdular, kimi bıraxdılar, bu şeylərə çox da diqqət ayırmayayım. Ona görə ki, əslində biz məsələnin... Yox, yox, elə mən fikrimi deyim, xahiş edirəm, görəcəksin, nə demək istəyirəm. Çünki bu bizi bir böyük, belə deyək də, mənzərədən kənarlaşdırır. Amma əslində, elə siz deyən ki, bu olduqca böyük bir məsələdir. Son dərəcə böyük bir məsələdir. Məsələn, İlham Aslanoğlunun bütün qanuni əsasları olmasına baxmayaraq, İlham Aslanoğlunu axırıncı günə qədər yatızdıracaqlar. Abid Qafarov. Yenə də bu əks nümunələrə ən qədər misal gətirə bilərəm. Amma bir cinayətkarı, başqa bir cinayətkar, yəni İlqar Quliyev, hansının ki, onlarla saxta hökmü ləğv olunubdur və bundan sonra o yenidən Tərtər Hərbi Məhkəməsinin sədri təyin olunubdur prezident tərəfindən. İndi o belə bir hökm çıxarıb bu cinayətkarı həbsdən azad edilir. Yəni, bıraxır evinə. Və ardınca durmadan şayə yayırlar. Bu, böyük məsələdir. Əslində, ilk baxışdan kiçik də görürsə, siz deyən ki, bu çox böyük məsələdir. Burada cəmiyyətə açıq şəkildə bir
saygısızlık gösterilir ve məqsədli şəkildə. Ki, sən cəmiyyət olarak heç kimsən, heç nəsən. Sənin qanun, məhkəmə dediğin şey sənin üçün qanun məhkəmədir. Sənə şamil olunanda qanun məhkəmədir. Mənim əlimdə isə cinayət alətidir. Və mən o alətdən həm sənə qarşı cinayət törətməkdə istifadə edirəm, həm də öz cinayətkarlarımı himayə etməkdə istifadə edirəm. Bu belə bir mesajdır və sizin o fikirlərlə də tam razıyam. Yəni bu fikirlər İlham Əliyev özü səsləndirib, atası səsləndiribdir ki, həqiqətən cinayət törədənləri, xalqın tələb cəzalandırılmasını xalqın tələb etdiyi şəxsləri qətiyyən cəzalandırmaq olmaz. Ona görə ki, bu halda xalq sənin üzərinə gələcək və səndən daha çox şey tələb edəcəkdir. Daha çox şey dedikdə, yəni sənin dövlət rəhbəri kimi vəzifə borcunu yerinə yetirməyin tələb edəcəkdir. Bax, bu məsələ, bu cəmiyyət-hakimiyyət münasibətlərində, dövlətçilik münasibətlərində, qanunçuluq məsələlərində fundamental bir nöqtədir, fundamental bir məqamdır. Ona görə buna əlbəttə ki, kiçik məsələ kimi baxmaq olmaz qətiyyən. Söhbət burada bir cinayətkarın həbsdən azad olunmasından getmir, cəzasız qalmasından getmir. Söhbət cinayətkarlığın cəzası, cinayətin cəzasız qalmasından gedir. Və xalqın gözləntilərinə, istəklərinə, tələblərinə rəğmən əks addım atılmasından gedir. Eyb yox, açınlar. Bütün özünü xalqa qarşı qoymuş rejimlər tarix boyu həmin o xalqın ayaqları altında yekunlaşıbdır. Nə qədər istəyirsiniz? İstəyirsiniz Fransa kralı Ludovikdən başlayaq, istəyirsiniz nə bilim müxtəlif krallardan başlayaq, Roma imperatorlarından başlayaq və yaxud elə bax, bizim kimi müasir dövrün dövlətlərindən, əgər dövlət demək olarsa əlbəttə. Əslində, dövlətin heç bir əlaməti yoxdur. İnstitusional idarəçilik dağılıb, dövlət institutları şəxsi maraqlara xidmət eləyir. Bütün münasibətlər, şəxsi tapşırıqlar, göstərişlər əsasında həyata keçirilir, tənzimlənir. Burada dövlətin heç bir əsər əlaməti yoxdur. Və nəhayət, ən başlıcası, bax, bütün bu dövlət dediyimiz və yaxud dövlət deməli olduğumuz toplumda münasibətləri tənzimləyən unikal və universal mexanizm olan hüquq sistemi sıradan çıxarılıb və cinayətkarların əlində alətə çevrilir. Siz burada bu həkimləri xatırlattınız. Baxın, Natiq Əliyev var da. Qurban bəy, siz ona general deyirsiniz. Valla, o adamın nə mədəni, nə intellektual, nə peşəkarlıq səviyyəsində sıfırdan bir millimetr yuxarı da yoxdur. O adamı sıfırdan aşağıda axtarmaq lazımdır. O şəxsi keyfiyyətlərini də qoyuram bir yanında. Yəni ki, bax onun orada danışdıqları. İndi mən Natiq Əliyevə buradan sual verirəm. Bilirəm ki, ona çatdıracaqlar, deyəcəklər. Natiq Əliyev bir vaxt oturub orada hədələyirdi. Amerikadan da gətirəcək, Londondan da gətirəcək. Mən Azərbaycandan Natiq Əliyev. İşdirəm səni. Mən bugün fiziki olaraq Azərbaycanda deyirəm, sabah Azərbaycanda olacağım. Yine. İki ay Azərbaycanda olmuşam. Sənin o qohumun, o yaramaz xanlar da bilirdi mən Azərbaycandayam. Prezident də bilirdi mən Azərbaycandayam. Nə oldu? Yadında mən sənə dedim, Natiq Əliyev. Dedim, sən ağzına sığan söhbət elə. İndi mən sənə bu sözü bir dəfə hatırladıram. Sən sübut deyirdin, yaramaz. Gördün indi o sübutları. O sübutları biz qoymadıq ortaya. O sübutları Azərbaycanın dövlət hakimiyyət orqanları qoydu. O insanlara bəraət verməklə. O birisi yaramaz qədər. O cinayətdə iştirak eləmiş. Adını unutdum onun nə idi. Elələrin adını yadda saxlamaq da istəmirəm. O deyən ki, nə bilim, ermənilərə xidmət edənlər, nə pul alanlar, içəridən, evin içindən davranlar. Qurban bəy, bax, bu şərəfsiz dəstə bugün də yığılıbdır Sosial Müdafiə Nazirliyində, Əhalinin Sosial Müdafiəsi Nazirliyində hərbiçilərə rəy verməklə məşğuldur. Və biləsiniz orada nə oyunlar çıxarırlar. Və biləsiniz orada o qazilərin, əlillərin başına nə oyunlar açırlar.
Bunu dəqiq bilmirəm, amma o bizlər, o Elşad Quliyev falan, hamısı oradadır. O Sarıcalı Hospitalının keçmiş rəisi, hamısı oradadır. Yaxşı, biz nə deyirik? Biz deyirik ki, ölkədə cinayətkarlığın mükafatlandırılması gedir. Açıq aşkar gedir. Və məhkəmə hüquq sistemi, hüquq mühafizə orqanları bu prosesdə alət rolunu oynayır. Cinayətkarları qoruma aləti. Bizim dediyimiz budur. Və bu bugün bir daha sübut olundu. Bir daha sübut olundu ki, burada artıq heç bir qanundan, dövlətdən danışa bilmərik. Nə qanun var, nə dövlət. O dövlət dediyimiz kimlərinsə əlində bir alətdir və həmin alətdən də bax, bu şəkildə istifadə olunur. Mənim demək istədiyim budur. Və çox təəssüf ki, bizim apardığımız mübarizədə hələlik demək olar ki, heç bir nəticəsini vermir. Alo? Mən üzr istəyirəm. Ərəstu, mən sizin səsiniz gəldi. Sadəcə o görüntü də unutdu. Deyəsən, mən də mikrofonu bağlamışdım. Bu baş verən hadisələr ki var, əsas vətənləri. Bu ədalət məhkəməsinə də sanmaqdır. Xalqı bəyat edir mən. Ləyəqətin üzrünü tüpürməkdir. Əl dolamaqdır. Bu dövlətçi deyil bu. Dövlət belə idarə olunmaz ki. Cinayətkarı cəzalandırmaq əvəzinə. İlham Əliyev onları müdafiə eləyir. Və bu günləri bütündür. Sağ olsun Ərəstun bəy, adlarını da çəkdik. Bəy, Akif Çoğdur adamı, Şamlısı, sonuncu da bu gedənədir, Şilyapaz aid. Nəyə görsədir? Sanki mafiya belə bir qərara gəlibdir ki, öz aralarında razılaşıblar ki, xalqın əgər etirazları artarsa, xalqın etirazını qarşılamaq üçün müvəqqəti tutacaq mən sizi, 3-5 il. Oturun kef çəkin içərdə, 6-7-də mən sizi buraxacaq. Bir yerdə iş görmüşü də, cinayətkar dəstədir, bu cinayətkar təşkilatdır. İləm Əliyev bunların belə razılaşıb eləmiş ki, neynisi eləyin, gətirin, doldurun mənim arvadımın fondunu, mənim cibimə doldurun. Lazım gəlsə, mən sizi tutaram 3 gün, 5 gün, 5-2 il, 3 gün oturun orada kef çəkin, sonra buraxdıracağım mən sizi. Əvvəl Zeynalı həbsdədir, İləm Aslan oğlu tər-təri araşdırdığına görə vəkillikdən qovuldu, bir baxın, vəkillikdən qovuldu. Həstədir də, sağlamda böyük problem var İlham bəyin. Həbs olun, şəhərlərin həbs olundu. Onu həbs edən hakimi gətirilə qoyduq məhkəmə hüquqşası sədri. Amillər. Bu İlham Əliyevin dövlət idarəçilik metodudur. Qaldı ruhda salmaq, sındırmaq üçün. Bəli. Sındırmaq üçün. Bəli, ona görə də mən sonda istəyirəm məhz xalqımıza hal-hazırda bizi izləyən insanlara iş növbədə bir müraciət edeyim. Əlsəm vətənlər. Bu şeylər hamısı bir də ona görə edilir ki, insanlar ruhdan düşsün. İnsanlar ümitsizliyə qapılsın. İnsanların özgüvən hissi sındırılsın. İnsanların qüruru alçaldılsın. Qətiyyən buna uymaq lazım deyil. Mübarizə davam edir. O şeyləri ki, qanun vericilik, qanun, ədalət və biz zərər çəkmişlər tələb edirik ki, dövlət və hakimiyyət orqanları yerinə yetirsin. Onlar bunu yerinə yetirmirlərsə, inşallah hamımız özümüz əlinə verib bunun hamısını icra edəcəyik. İnşallah. Görünür, başqa seçim olmayacaq. Təəssüf ki. Sağ olun, Qurban bəy. Hər kəsə təşəkkür edirəm. Çox sağ olun. Minnətdarım, Ərəstun bəy, var olun.